Müasir xərçəng dərmanları saç tökmür, ürək bulandırmır. Bu fikri Səhiyyə televiziyasında hər səhər canlı yayımlanan Sağlam Səhət verilişində onkoloq Samirə Mahmudova deyib. Bütün dünyada qəbul olunmuş belə bir tendensiya var. Artıq dünya ona doğru hərəkət etməyə başlayıbdır. Moleküler genetik təhlillər deyirlər ona. DNK səviyyəsində, gen səviyyəsində təhlillər aparılır və həmin xərçəngi müalicə etmək üçün yeni hədəflər aşkarlanır. O hədəflərə uyğun olaraq, hədəfə yönəlik preparatlardan istifadə edərək daha yaxşı uzaq nəticələr almaq olur. Və sevindirici bir tərəfi bu dərmanların ondan ibarətdir ki, bunlar kimyəvi dərman müalicələrindən daha az toksikdirlər, daha az yanaşı təsirləri olur bunların. Bəzən heç birində, məsəl üçün, ürək bulanma, qusma olmur, saç tökülmə olmur. Təbii, fəsadları olur, özlərinə uyğun fəsadları olur, amma kimyəvi dərman müalicələrindən daha az toksik olurlar. Gedişat onu göstərir ki, artıq çox xəstələr kimyoterapiya almırlar bu hədəfə yönəli preparatların deməli, gəlişdikcə, inkişaf etdikcə kimyoterapiya bir balaca arxa plana keçməkdədir. Siz də bu müalicə üsulu ilə müalicə edirsiniz, doktor? Moleküler genetik təhlillər mütləq olunur. Bizim bütün xəstələrə biz bu barədə geniş məlumat veririk. Və istər bizdə, istər qonşu Türkiyədə böyük laboratoriyalar var, hansılar ki, moleküler genetik təhlillərlə deməli, məşğul olurlar peşəgərcəsinə və bu xəstələrə mütləq bunlar barədə məlumat verilir. Həkim eyni zamanda bəzən ölkəmizdə əməliyyata ehtiyacı olmayanların da buna sövq edilməyinə etirazını bildirib. Əfsuslar olsun ki, bəzən heç ehtiyacı olmayan halda qadınlar cərrahi əməliyyata məruz qala bilirlər, hansı əsassız cərrahi əməliyyat, hansı ki onun ümumi sağ qalımına və yaxud uzaq nəticələrinə heç də yaxşı təsir göstərmir. Və yaxud erkən elə bir mərhələ ola bilər ki, təcrübəsiz, məsəl üçün, komanda əlinə düşərsə, o lazım olan cərrahi əməliyyatdan məhrum olunmuş olar və boş-boşuna ya kimyəvi dərman müalicəsi və yaxud əsassız olaraq kimya radioterapiya ala bilər. Burada bu işlə məşğul olan komandanın əlinə düşmək çox vacib şərtlərdən biridir. Onkoloq fikrini inkişaf edən təbabətdə artıq 4-cü mərhələdə də xərçəng xəstələrinin müalicəsi olduğunu vurğulayıb.